Əşyaların kolleksiyasını yığan görmüşdüm, amma bərbərliklə bağlı olan alətlərin, cihazların, nə bilim, nələrsə əşyaların yığanları yox. Bax, bizim qonağımız çox maraqlı bir Çok qonaqdır, əziz orijinal tamaşaçılar. görsənir. Bilirsiniz, qədim müxtəlif ölkələrdən, həm Azərbaycandan, həm Avropadan, hətta 100, tarixi 100 ili də keçmiş bərbərliklə bağlı olan alətləri bu insan yığır. Müxtəlif növ qayçılar, müxtəlif gör, ülgüclər, çox onun əşyaları var. Salman İsmayılov da bizim qonağımız. Xoş gəlmişsiniz, Salman Sabahınız xeyir Salman Bey. Çox sağ olun dəvətinizə görə. Çox maraqlı kolleksiyanız var, yəni. Çox gözəldir. Mən orada hətta bəzi kolleksiyalardan da gördüm ki, dəyərli şəxslərə aid olan şəxsi əşyalarınız da var. Ora keçəcəyik. Gəlin buradan başlayaq. Əvvəlcə ən sadələnən element. Burada çox da çox elementlərdir. Bax, nəyi bizə deyə bilərsiniz? Hətta bildiyim qədərilə bunlardan birini siz özünüz hazırlamısınız. Ülgüclər var, qayçılar var. Buyurun. Biz burada iki yeri bölmüşük masanı. Bu itilən hissələrdir. Məsələn, hətta bərbələr tapa bilmirlər ki, bu nə üçündür? Doğrudan və yaxud da bu nə üçündür? Sanki elə bil ki, zəngdir, belə çağırırsan. Bu da yanında. Haradasan, gəl görək. Bəli. Bu da kəsən hissələrdir. Bu bunların içinə tərəş bıçağı, lezi elərsən deyib, biz itiliyirdik onu. O vaxtın təmiz polatın adına... O vaxt deyəndə neçənci, 20-ci əsrin əvvəlləri? Bəli, bəli. Demək bu bəli. Şpilka kimi belə tutulur. Bəli, tamamilə düzdür. Buraya taxılır, belə... Tamamilə düzdür. Görsünüz, o bunlar... Məsələn, götürək, bax bu. Çox bu belə sıxılır. Gec tapılan, bax belə... Bu nədir, axa? 140-an. 140-an mı bu da? Üstündə tərəş bıçağı durur, ona görə bu ehtiyatlı olmaq lazım. İndi bunu necə 140-an? Yəni belə sadəcə bu cür. Salman bəy, mənim bir də diqqətimi bax bu cəlb elədi. Çünki mənim atamda da bundan var idi və uzun illər bundan istifadə eləyib. Baxın. Demə bu yaxın dövrə aiddir. 90-cı illərə qədər hər kişi onu görəndə gözündə yaş gəlir. Yox, mən sizə deyim ki, yaxın ağrı da nə tər bu yolurdusa saçı. Çox kompakt idi, özünə səyahətləri aparırdı, xatırlayıram. Bu masir dilində idmançılar espandır deyəndə əlində saxlayır. Bu da onun üçün. Bu əsl espandır. Ama burada sizdə müxtəlif... Bu nədir? Sonra bunu tutub deyir ki, bu qələm. Bu qələmə oxşuyur bəbii ki. Bu nədir? Bu da nəsələ ürgücdür, yoxsa nədir bu qələm? Bu yumur. Yolçu həm ürgüc, həm eləsə biz onu stanlıq deyirik. Bu necə belə? Kompaktdır da. Kompaktdır. Balaca bir belə də yüngül var. Bakın vardı bunu bulunca sonra onu formasa dəyişir. Əl gəzdirmək üçün də bunlar hamısı. Və yaxud yolçu mikro stanlıq. Bunların neçə yaşı var Salman bəy? Yəqin hamısı eksponatlardır. Bəli. Məsələn, bu üstərəş alətinin 1901-ci ilin. 1901. Bəli. Bildiyim qədərilə sizin ən köhnə kolleksiyanız 1791-ci ildəki İngiltərədən olan. Tamam, o da burada. Ona görə, onu baxacaq ona. Bu qızıldandır. İstəyərdim, amma latındır. Amma latındır. Fikir verin, bu 1905-ci ilindir. İndi sistemi niyə firmanı eləsin, zarafat edirəm. Siz fikir verin, nə tək kutu açılır. Yavaş-yavaş açın, qoy görsünlər. 100 il bundan qabaq kutunu necə açırdılar. Hətta onda belə texnologiyası var idi. Onu açanda artıq həvəsə gəlirsən, sən üzünü qırpa. Sən adicə bunun üzərindəki işləmələrə bax. Hamısı incəsənətdir. Elə şeylərə fikir verir. Bunu oradan almışsın Salman bəy. Ayrı-ayrı ölkələri gəzərək. Bəli, bəli, bəli. Fərqli-fərqli insanlardan. Yox, özün gəzməyə hər halda indi imkanı yoxdur. Onun yanındakı çıxa bilmir pandemiyaya görə. Amma onun üçün var hərrajlar, sosial şəbəkələrlə və s. Bu, keçən əsrin əvvəlinin varlı centlmenin 140-anı və onun üçün hazırlıq, məsələn. Məsələn. Zəhmət olmasa? Maraqlı. Bir anlıq özünüzü varlı centlmen hiss edin. Bəli, istəyirəm. Bu, dəstəkdir. Dəstəyi, aha. Birdən görürük ki, bu ürgüc bıçaq kütdür. Başlayır onu, elə bıçağın üstündə itiləməyə. Fikirirsiniz? Görürsən, çox funksiyalıdır. Bəli. Amma qırxan tərəfi budur, hə? Elə mi? Bu. Amma mı qoyacaq? Əlini vuranda ehtiyatlı olar. Biz onu da buna lezv edirik. Amma fikirə bu ürgücdür. Bunun qalınlığını göstərir. Ürgüc nə? Hətta burada qravirovkaları da var bunun. Yəqin ki, kiminsə üçün hazırlanmışdır. Və biz onu həm istəsə ürgüc kimi bıqır, başa bağlı. Həm də saqqal, hə? Bəli, bəli. O saçda da mənə yemək amma. Bunu səhv etməmsiniz, siz özünüz hazırlamışsınız bunu. Bəli. Öz kolleksiyonunuz hazırdır. Mən... Göstərin, özünüz necə yaratmışsınız bunu? Mənim maraqlıdır. Təcrübə, alətdən təcrübə, hətta bu gözəl bir 100 ildən artıq olan ülgüc mənə imkan verdi ki, mən özüm müasir üçün ülgücləri icad edeyim, müəllifi özümə. Baxın, müəllifi özünüzsünüz. Bəli, siz bunu özünüz 3 dənə alətin müəllifi. Yaxşı, bunu necə taxırsınız, necə edirsiniz? Yox, bunu taxmır. Bunu taxmır. Bunu biz qoyuq qırağa. Bunları göstərin. Bunları, mən buna kəpənə edirəm, nəyə gedir, onu da izah edəcəm ki, müasir zamanında
sterilizasiya böyük rol oynayır. Biz bunu tam mayaya, steril mayaya atsaq və yaxud qaynatsaq, məsələn, müasir gücləri biz qaynada bilərikmi? Bunu qaynatsaq yox. Deformasiya olunacaq və s. Bəs sırf dəmirin özünü, elə bir ki, sinərcidə olan bir gücü biz qaynada bilərikmi? Bəli. Bunu olar. Üstəlik də tam içi açılmış. Bu poladdır mı? Bu bəli. Nejavika bu polad. Əziz tamaşaçılar, baxın görün necə incə, nazik işlənilir. Yəni bu qaçının sanki bir tərəfi kimidir, elə bir ki, bir kimi deyil, istifadə edə bilmirəm. Bunu necə edirlər? Yəni, mən çəkinmirəm eksperimentlərdən, amma xaçırım ki, efirdən sonra mən sağ qalım da, yəni. Bu ürgücü mən elə fikirləşmişəm ki, balaca bir təcrübəsiz keçsə, siz özünüz bundan evdə özünüzü düzəldə bilərsiniz. Dostlar, fikir verin. Yavaş-yavaş, müqayət ol. Fikir verin. Fikir verin. Birinci kitlə efirdən bərsən topik. Heç bir, bax, fikir verin. Hətta mən çalışıram özümü kəsəyim. Qanamı? Mən kəsə bilmirəm özümü. Bu, təhlükəsiz ürgücdür. Tərəfi əl vursaq, momentalini kəsiririz misin? Amma mənim ürgücümdən... Yaxşı, bu nədir? Bu da çox... Bu alətlər hamısı, bunlar lezvi itiləmək üçündür. Lezvi üst tarəşi. Biz görürük ki, içində var. Bu kəmərlər... Qramofonları oxşadır, belə fırladırsa musiqi gəlir. Bunlar bəzələdə... Muziki şkatulka deyil. Muziki qramofonudur, sən gəlir, musikili formada lezi olaraq planır. 100 yaşa yaxın yaşı var, fikirəyəm, roliklar kəmərlə. Bura tərəş bıçağı qoyulur. Hamısının özünün mexanizmi var. Bəli, bəli. Burada çox maraqlı bir şeydir, T, yəni adımın baş hərfi olduğu üçün diqqətim cəlb edir. Bu nədir? Baba, onu çox gözəl görürüz. Nəyə görə bu ürgücün adı oldu? Təhlükəli ürgüc. Bu, sadəcə ömrü bu kişilərdə ürgüc olur. Baba, T-dir düz. Baba, stanokları ilk dəfə icad eləyəndə bunun adını T qoydular. Niyə? Hərfə bağlı. Ona görə T abrazlı stanok ortaya çıxandan sonra bunun adı fərqləmək üçün oldu təhlükəli ürgüc. Salman, gəlin ki, digər hissələrdə, çünki sizin orada çox maraqlı işləriniz var. Bax, bu əlbəttə ki, sizin illərdir yırdığınız kolleksiyalara aid olan qayçılardır və eyni zamanda burada bizim görkəmli şəxsiyyətlərlə bağlı. Bax, bunu ilk dəfədir biz görürük. Mən əminəm ki, siz muzey yaratmaq haqqında düşünürsünüz artıq, elə mi? Bir ay. Bir ay qaldı, siz mənim birinci qonağınızı. Ürəyinizi oxudum sanki. Bəli, bəli. Bir aydan sonra öz müzeyin. Çünki bu qədər əşyaları gərək bir müzey şəklində. Yox, müzey açılıq şəhərin mərkəzində. İndi inşallah sizə ünvan deyib, siz özünüz ünvan edin. Məmuniyyət. Gələcək oradan reportaj müzey açılıq. Bax, burada mən Nəsibə Zeynalovanı gördüm, tutaq ki. Mən xoşbəxt idim. Bu insanlar müraciət edəndə, ona mən yox demədilər. Üzümə görüb, hamısı gözəl insanlardır. Prosta üzündə bu təbəssüm sənə lazımdır. Tarix yaratmaq istəyən, Azərbaycanı inkişaf eləmək istəyən, Azərbaycan mədəniyyəni inkişaf elədirmə, Allah səni də apar. Görürsən. Bu şoxdaydım ki, nədə anlıyorsunuz, siz mənə heç çalışmadınız, yox deyirsiniz, yox, Azərbaycanın tarixin, mədəniyyətin yaradırsınız. Salam, siz çox maraqlı insansınız. Çox sağ olun. Həm qeyminizə, həm işlərinizə, həm pozitivliyinizə, auranızda biz sizə böyük-böyük, bol-bol uğurlar arz edirik. Çox sağ olun. Sizə hər dəfə efirimizdə görmək çox sağ olun. Muzeyə bizi dəvət eləmək unutmayın. Birincilərdə siz. Məmnuniyyətlə gələcəyik. Belə insanları görəndə həqiqətən də yaradıcılıq üçün motivasiya olur. Görürsünüz, həyat eşqi insanda gərək ölməsin. Daima yeniliklər edəsən, daima istəyirsən ki, bax, nələrsə toplayasan, insan darıxmamalıdır. İnsan özünü, bax, bu cür maraqlı məşğuliyyətlərlə daha da həyatını maraqlıdır. Bəli, əziz tamaşaçılar, artıq 3 saatlik efirimizin sonuna doğru yaxınlaşdıq. Arzulayırıq ki, bizdən sonra gününüz çox uğurlu şəkildə davam eləsin. Siz də baxın, inşallah muzey açılandan sonra hər biriniz də gedib özünüz şəxsən görə biləcəksiniz. Belə dostlar, gələn görüşlərə qədər, mən isə gedim Salman gedib bir qədər də eksperimentlər edəyir orada sizin əşyalarla. Hələlik dostlar! Hələlik!